Qeyrli dostlarımız təşrif buyuracaq. Və mən istərdim ki, hər birimizə əziz olan, doğma olan, xüsusən də musiqiçilərin dostu olan, sevimlisi olan Mahir Zeynalovu salamlayım, dəvət edeyim və el arasında, musiqiçilər arasında Mako kimi tanıdığımız Mahir Zeynalova söz verək. Alqışlar gəlsin, rica edirəm qardaşımızın şərəfinə. Təşəkkür edirik. Xoş gəlib, səfalar gətirmişsiniz. Buyurun. Çox sağ ol qardaş, mənə söz verdiyin üçün. Hər vaxtınız xeyir olsun, əzizim, hörmətli, mən Səhli. Hər birinizi xoş gördük, əziz dostlar. Etibar, təbrik edirəm qardaşım. İnşallah balalarımın həmişə xeyir işlərinə gələk, şad günlərində görüşək inşallah. Allah sən var eləsin. Sən bizim dostumuzsan, qardaşımızsan, qabiliyyətli, mədəni olansan. Gəl Etibar qardaşımızı ürəkdən alqışlayalım. Təbrik edirəm bir daha ürəkdən. Etibar qardaşımızın istəyi ilə bu dünya mahnısı var mənim. Dünya belə dünyadır. Onunla başlayaq, sonra yavaş-yavaş rəqs edəyərik. Thank you.
I'm sorry.